Herkese salam, Trigintoseptum kanalında Atomic Heart seriyasına devam edirik. Hatırladım ki, Atomic Heart Rus şirkətinin hazırladığı, daha doğrusu Rus şirkəti beynəlxalq komandanın hazırladığı bir oyundu. Hansı ki üstündə illərlə işləyib və nəhayət bu oyun gəldi, çıxdı. Ümid edirəm ki, bəyənəcəksiniz. Keçən bölümdə döyüş falan heç nə yox idi. Əsas məqamlar var idi, belə bir növ giriş idi. Ona görə də elə yəqin ki, birinci bölümün arxasından ikinci bölüm də gələcək. Yəqin bir gün falan fərq olacaqdı. Ya da ki, hətta bəlkə bir neçə saat, kim bilir, çatdıra bilsəm. Xatırladım ki, oyun seriyasının sponsoru Tekaz'dır. Tekaz bizdə online mediyadır. Yəni bizdə deyimiz Azərbaycanda fəaliyyət göstərir. Və bizim xəbərlər, xarici xəbərlər, texnologiya xəbərləri, innovasiya xəbərləri, ümumiyyətlə dünyada baş verən bütün yeni... Hücum elə, dala toyuq mənə. Xuyara bax ya. Hə, babşım, dünyada baş verən bütün yenilikləri tez bir zamanda paylaşan bir onlayn xəbər platformasıdır. Tövsiyə edirəm ki, bir dənə göz atasız, baxasız. Boğu bir bunlar robotlar. Aha, aydındır. Dedim bəlkə buralarda nəsə var. Yəni, bu dəfə çox qeyri-adi sponsorumuz var. Adətən onlayn oyun mağazaları bizə sponsorluq eləyir. Ayda, robotlar nə var ya bunları? Məncə, tək az bunun haqqında da yazmalıdır. Robotların işğalı haqqında mümkün ola biləcək. Suni intellekt görürsünüz də nələrə gətirib çıxarır. Öldürək toyuqlar burada agresivdir, görürsünüz. Xoruz da deyələr, xoruz olsa bir şey gör. Donuz! Donuz! Ox! Öldür, xaram! Bu nədə la? Nə oldu la? Polimerin içinə girdim. Allah, buna bax, məftirlə nasıl? Mən niyə uzadıram? Getdik. Niyə uzadıram deyib toyuğa hücum edən septim. Aha, ölü robot. Təpəsi ay paltaryan, təpəsi. Oğraş paltar yuanın səsini səsi gəldi, söndürmək qərarına gəldim. Səsini. Oha. Salam öləki. Aa! Buna bax. Moşnudar da vura bilirəm. Bu belə. Aa! Ha! Nə var üçün ha? Gözləyirəm bunlar nəyə qadirdir, bilən baxım. Blok eləmək haqqımız yoxdur, başa düşdüm, imkanımız yoxdur. Aha, zato sürətli şəkildə sağa... Toyuğa bax, toyuq da dalaşır onunla. Baxın. Toyuqlar da robotlara qarşıdır. Bax, özünüz görsünüz. Ya o mənə hücum eləmək istəyir, yox. Baba, gördünüz, xoruz dalaşır robotla. Bu belə. Ah, təpiyinə zada bax bunun. Amıq. Skan eləyək. Başqa nə var buralarda? Qan izləri görürəm. Bu nədir? F. O, detallarını sökə bilərəm. Qəşəng. Bu nədir? Yaşayana. Yaşayanlar qırmızıdır, digərlər hamısı ağ. Donuzları görürük, öldürürük. Oha, hücum elədi bizə. Kalbasa yoxşamadı sizcə, Sayskaya. Bav! Bav! Buna baxın, hə! Oyunda senzura yoxdur deyəndə, yəni başqa şey bilirdim, yəni gözləmirdim belə bir şey. Yaxşı gedək. Deməli, ekranda sizə bir-iki dənə məqam göstərim. Yuxarı sağ küncdə həyəcan, signal, Urovin Trevogi, yəni həyəcan signalı səviyyəsidir. Həyəcan səviyyəsi. Həyəcan səviyyəsi bilsiz nədir? Deyəsən, bax o qabaqdakı da. Deməli, burada bir dənə kamera fason bir şey var, onların yanında dalaşanda onlar həyəcan qaldırır. Həyəcan qaldıranda robotlar hücum edir sizə hər yerdən. Oy, bilə. O nə dala? Əl cəy, bu nədir?
Viktor Petrov baş mühəndisdir kollektivinin. Vətənə xəyanət üzündə tutmuşdular onu. Vavilova göndərmişdilər məhbus kimi. С чего начать поиск? А, хаянет сейчас. Где-то на территории подземного комплекса Вавилов. Необходимо найти способ попасть внутрь. Neyse, Vavilov'da zatta bir yerdədir deyə tapmaq içəri girib öyrənməliyik hardadır. Nədir deyil. Hey, mujik. İdu. Ты там живой? Hə, kimsə orada deyir. Məni buraxın burdan. Burası robot səsindən danışır. Məncə robotdur. Yaxşı ola. Hə. Salam mülük. Ay bile adamı öldürüb özdə. Ay bile poxun içinə soxma əlimi. Ay bile başımızı soxmaq istəyir poxun içinə. Zındıra bax ya. Uf. Nə oldu hala? Nə oldu hala bir dənə mayor robota qarşı şey eləyəmədi, bacaramadı. Hoppa yavayla. Yavayla sən öl. O, sağ ol xala. Nə ağzını açmısan hə? Az qala öl gəbərmişdin. Əlini ver görüm. Dəlixana da deyir. Dəlixana da diqqətli ol. Hə, fikir verdim. Sağ ol anacan. No anacan, rusların belə bir sözü var. Ruslar müraciət eləyəndə, daha doğrusu belə deyim, bir növ 90-cı illərin, 80-ci illərin rusları deyək də buna. Müraciət eləyəndə qadına, xala deyə müraciət eləmir, ana deyə müraciət eləyə bilir bəzən. Kişiyə məsəl üçün ata deyə müraciət eləyə bilirlər. Ates, maç, belə müraciət eləyə bilirlər. Əslində o bizdə də var. Məsəl üçün ata öz uşağına atam deyir, atam deyir məsəl üçün. Yəni, ya deyəsən hansı rayonda da kiməsə müraciət eləyəndə, nəzakətli şəkildə müraciət eləyəndə atam deyə bilirsən. Aynı düzdür. Adamın ağlına bəzi axmaqların adına pis bir şeylər gəlir ama. Sən kimsən deyir ay xala. Mən Zinoyam. Zina nənə. Qalanda sadə əxlisi yoxdur. Yaxşı, yaxşı deyir. Nə baş verir? Ölənlər çoxdur. Fikir verdinsə, maşınlar adamın üstünə hücum edir. Qalanları da gizlənə bilirlər. Başım, kim gizlənmədi, onları məhv edirlər. Silah hardan alım? Bilmirsən, silahın yoxdur. Qojarovatda nə gəzir silah? Aa, məndə var. Amma özüm üçün sağ verməyəcəm. Altımızda kompleks var. Ora düşərsən, orada silah da taparsın. Kompleks, Vavilov. Mənə elə ora lazımdır. Hə, düz altımızdadır. Mən də ora gedirəm. Orada biraz təhlükəsizdir. Ay sən, arı. Ay sən, ananı. 30 saniyəmiz var, tərpən. 30 saniyə nəyə yə? Блядь, тер пох поха гарша зах, давай. Ого. Да, тез ябра, ха. Сага фырла. Сага ганзык, сага. Арбадын сөймәле. Уй, блядь, силахына багала бунун. 2 gündə mənə deyir sakitlik vermişsiniz. İndi görün sizə nə cıracam mən bilir. Buna bağala nə? Arvada bağala. O, oha. Tuvalet cırıq-cırıq oldu. Arvadın çıxartdığı hoqqaya bağala. O nə dola? Hardandır sən? Əsəd daxilisi var. Açarı tutamıq. Buna mən özüm həll eləyərəm. Arvada bağala. Aha, onun içində robotlar var. Gəlirlər bizlə dalaşmağa. Ay sənin ananı. Bula. Oo, arvad qaldı orada. Ay da, öldü arvad. O belə açdı. Belə şey axmaq şeydir. Bula, hara getdi düşdü ya. Arvada bağı ya Rambo'dur. İradə xala. TikTok yadım açıdı da. TikTok da deyildi. Video idi qısa deyir. İradəsi güclü olan nəmlə deyir. İradə xala bura bizdə qonşulacaq da. Bilirsiniz. Temanı.
Sigaret çək. Bu belə olsun, belə. Belə deyir, poxa çıxdım ha. Oyun əyləncəlidir. Oyun mənə kayf verir, sizə deyim. Oyun mənə konkret kayf verir. İndi buna mən tək şəkildə, aha. Orada kimsə var ölü. Bu nədir? Qırıl burdan. Aha, nəyisə... Ha, Petrovdan danış görüm deyir. Nətər tapma onu. Aha. А здесь он как оказался? После суда Петрова вернули в комплекс Вавилов в качестве заключенного для дальнейшей работы. Ага. Что? Во всем Советском Союзе больше никого не нашлось для этой работы. До запуска коллектива оставались считанные месяцы. Меня с главного инженера не имело смысла. Петров должен был закончить свою работу. Вот его и заставили. Сепетабах. Что особенного? Виктор Петров, бывший главный инженер секретного отдела Академии последствий. Занимался программированием робототехники для сети коллектива 2.0. Мәлім мәсәлә. Söhbət nədir? Petrov xəyanət üstündə tutuldu. Stockhausen adlı biri var idi. O və Argentum komandası tərəfindən xüsusi təyinatlılardı. Tutdular, amma mühəndis idi. Kompleks, kollektiv 2.0 mühəndisi idi və onu tutdular. Kollektivin buraxılmasına bir neçə ay qalmışdı. Başqa bir mühəndis tapa bilməzdilər. Baş mühəndis idi çünki. Ona görə də xiyarı tutdular xəyanət üstə. Amma təzdən qaytardılar, bura qoydular. Məhbus kimi qaytardılar bura kompleksə. Və məcbur elədilər ki, işini bitirsin. Və məlum oldu ki, xək eləyibdi bu dəqiqə hal-hazırda. Poxa-poxa o qatıbdı yəni. Mən ora getməliyəm. Hə, vəsə gördüm. Fikir vermədim. Əlbəttə ki, ənənəvi sarı kraska. Məncə çox yaxşı praktika oldu. Düzdür, Mac xoşlamır elə şeyi. Oyun sənə... Oh, bu nədir? Bu nədir? Saat. Hə, nədir o? Hə, mən proqramistəm. Vişnevskaya Katerina Olegovna, hə? Onlar səni eşidir divarda yazıb. Onlar məni tapdılar, məndə qranat var, yaxın durma. Mən İbrahimov, insanam. Getməliyik. Oy bülə. Qız qorxudan başı xarab olub. Ayrı bir adam gəlibdi, onun yanına gələndə qranatı portladıb. Deyəsən özdə ölüb. Onlar səni eşidir divarda yazıb. Robotlar bizi eşidir uşaqlar. Mən səsi arada 10% qoymuşam səsi. Mənə 10% polunu bəs eləyir. Hə, bu yox, bura getmir. Burdan düşdüm. Mən yox, gözü görüm. Əks tərəfə getməliyəm. Burdan gəldim axı. Yox, burada yəqin bir dənə o səsə qulaq asmaq üçün çıxıbmışam. Başa düşdüm. Hə, vəsio, açıldı. Ha, mən eşidirəm, siz içəri girirsiniz. İçəridən kimsə səsi. Fırlayın, qapı açılacaq. Və robotla danışan 100%. Yox, ə, adam imiş. Ay, bilə. O nə poxtala deyir. Əlimi tut, ə. Oy da, fırç elədi, ə. Mənə nə verdi bu? Tüfəng gülləsi. Oh, drabaş verdilər. Bircə gülləm var. Drabaş pistol amma deyim ha. Ha? Getdi, balta hamısından yaxşıdır. O nə idi orada içərdə, onu sorda apardı. Bir dənə skan eləyək görək nə var. İçərdə bir dənə yaşayan nəsə var. Bu nədir? Təhlükəsiz zonalar. Hər istirahat otağında təhlükəsiz zonadır. Burada save eləmək üçün avtomat var. Oyunu save eləmək üçün. Bu nədir? Sandıq. Nələr çıxdı ala? Sintetik material, patron, güllə. Bu nədir? Aha, mayak. Keçən əvə dediyim məsələ, fikir verin, oyunda hər şey SSR adlarındandır. Yəni, mayak falan. Belə sadə adlar qoyurdular həmişə. SSR dövründə hər şeyə. Oh, multik. Gəlin, bir-iki dəqiqə multikə baxaq. Nə
Neyse, yaxşı getdik. Qoyacağım, qıra bilirəm bunu. Qıra bilmirəm. Bunun adı nədir bəs? Rat deyəsən. Getdik. Bu nədir? V общем, xəbərdar olmusansa, deməli qorunmusan. Deməli rəqiblər çox moşnu hücum edə bilirlər. Hansı ki P3-ü, yəni bizi yerə salacaq, ayaqdan yerə, v общем, yıxacaq bizi. Elə eləyəndə xraz qırmızı işarə çıxarar, hansı ki qaçınmaq üçün ən yaxşı momentdir. Ay bля, çatamadım. Oha. Так меня надолго не хватит. Первая железка чуть на тот свет не отправила. А, дерево. В уничтоженных роботах находится капсула с непремом. Нейрополимерным реанимационным медикаментом. Ага. Извлеките ее и используйте для экстренного восстановления повреждений. Ага. Ой, да адамы цырдым ортая бөлдім ки, ние? Neyse, gözə görüm bu nədir? X nədir? Ha, can doldurmaq üçün başa düşdüm. Aha, resursların toplanması. Basılı saxlayın və işarələr aparın bir sandıqdan o birisinə. A! Sandıqlarda çoxlu resurs var deyir. Basılı saxla. Oho, nə zor söhbət ola. Ваше снаряжение укомплектовано особым рюкзаком. На зор сюрприз, ну бах. Басы сақлайрам ресурстан амсын йығыр. Уменьшает предмет, помещаемый внутрь своего пространства и возвращает исходный размер в момент извлечения. Ну бах. Чудесно. Ну мараклы сюрприз. Фантастика. Heç bir oyunda böyle bir şey görmemiştim. Fikir verin, basılı saxlamışam F-i. Özü avtomatik hər şeyi açır, çıxardır əşyaları, doldurur mənim sumkama. Ona bax. Ona zor söhbət, daha xoşuma gəldi. Ona bax. Düzdür, bəzi sandıqlarda bəzi şkafları açmaq olmur, bilinmir hansı şkaflardır. Bunu əsas odur ki, eləmək olur. Nəysə, sürətli şəkildə yığmağı öyrənərik. Hələ ki təzə öyrənirik. Aha, kimsə səsi. Qeyri-adi nənə. Sən bu nə qoşdun amıq? Tavariş Muravyova. Deyə bilər ki, siz görəndə dokumentasiya eləmək. Hə, özünə dokumentasiya elə, məni yazma. Keç deyirəm. İşim var. Hə, mən sən Muravyova xanım, Tavariş Muravyova deyirəm, mən Baba Zinayam. Sizə deməyiblər, bıraxa bilərəm. Nə? Aha. Либо ты меня сейчас пусти, либо я потом пройду, а штаны просиживать здесь уже другой человек будет. Ага, ага, ага. Чётче. Деməli, cavan... Свободен. Əla, azadsan. A, deməli, çöldəki nənə xüsusi təyinatlı da var. Adı Tavariş Muravyovadır, amma Baba Zina deyirlər ona. O da deyir ki, mən Baba Zinayam. Deyir, mən keçməliyəm içəri. O da deyir, qapıda buraxmır onu əsgər. Deyir ki, olmaz, istəyə bilər ki, buraxmayayım. O da deyir ki, bax, ya indi sən məni buraxırsan, ya da ki, mən hər halda yenə də keçəcəm, amma keçəndə üçün sənə çıxardacaqlar işdən. Yəni, qısaca ilə mənalı deyir. O da buraxdı onu. Bu nədir bəs? Osmos. Qınanış pürpünün seçinov. Profesiyonundan polna bütün promilizasiya, ha? Budu Baba Zina. Aha. Burada məktub göndəribdi Nyukovdan 1955-də bu yaxınlarda Nyukovdan şey məktub göndərilib ki, Baba Zinanı buraxmaq olmaz qətiyyən. Ya da ki Zinayda Muravyova da, yəni adı Zinayda Muravyovadır. Burada olmaz, qəti qadağandır. Deyir ki, Muravyova, Tavariş Muravyova inspeksiya, yəni yoxlama adından gəlir. Burada eksperiment toxumlarını və əkinlərini, şitillərini
götürür, aparır öz həyətində əkir. Deyir ki, bunlar hamısı eksperiment mərhələsindədir və bilmir də axıra qədər nələr olacaq. Baba Zina'nın, yəni Zina nənənin, Zina xala deyək də buna, baba xala demək bizdə daha çox ruslarda da, yəni bizdə deyəndə rus dilində. Elə də dedim ki, bizdə. Yəni bizim üçün xala. Deməli, xala Zina kobudluq eləyəndə cavab verməmək, özünüzü düzgün aparın. Burada əmirdir, nədir bu, qadağa gizli. Seçinova insident haqqında xəbərdar eləyin Seçinovayı. Zərər çəkmiş ətrafda bağlayın hər yeri. Heç kim buraxmaq olmaz. Ancaq Seçinov və şeydir, tibbi işçilərdən başqa. Başa düşdüm. Bu nədir? Petrov. Petrov haqqında. Əsəbidir, impulsivdir, teatrda işləyibdir görünür və onun psixologisinə təsir edib teatrda işləməyi. Son aylarda teatral obrazlarla səyəxləyir, yuxuda şeirlər danışır, bilmir hardan. Sağlamdır fiziki olaraq, hər şey zordur, amma əsəb tiki var. Qaçmağa meyillidir. Aha, qeyri-rəsmi Petrov deyir, çoxdandır başına gələn şeylərə görə başı xarab olub. Psixoloji olaraq heç bir obyektiv fikir şey yoxdur. Səbəblər də yoxdur onun asıllığını belə yaratmaq, teatral obrazlarla obrazlardan asıllıq yaradıb. Başın xiyar özünü teatr da zənn edir. Başlayır özünü teatral obrazlarla aparmağa. Nəsə deyir ki, əvvəldən bilirlər ki, nəsə pox-poxa qarışacaq. Bu da aha. Seçinov, bunu görmüşük, bu heç. Bu Seçinov, nə, söndür. Bu, bunların kompüteridir də, yəni kompüter alternativi. Yaxşı, gedək. Aha, təəssüf ki, qapı qırılmır. Burada bir dənə baxım, oha, otaqda rəqib var. Otaqda rəqib var. Arda da rəqib. Подкрадитесь к нему сзади и проведите скрытую атаку. Aha. Deyir, yaxınlaşın ona və gizlin hücum eləyin. Mən full söndürə bilərəm onu bu dəqiqə. Aha. Aha, ala. Götünü xəklədim onun. Oy bilə, alınmadı. Deyə bilmədim. Oy bilə, yıxdı ala məni. Ala, biyabır oldu mənə. Ala, biyabır oldu mənə. Mən hardan bilim orada tez-tez basmaq lazımdır. Biyabır oldu mənə. Fərz eləyin ki, bunu görməmsiniz. Belə bir şey olmayıb. Fərz eləyin ki, belə bir şey yox idi. Konkret biyabır oldum. Aha, bu nədir? Çay içdim, dostum. Ага. Лаборант 84. Принеси товарищу Кольцову чай. Миш, я быстро. А, всё, просто нәсә кимисә месажды, сәсте месаждары. Нәсә, роботларның götünü хәклиә билерик. Әла, гәшәй. Гәшәй, хошыма gəldi. Burдан белә. Aha, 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 yığ, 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 qənimət, hər şey qənimətdir. Başa düşürsüz? Balaca saqqız da qənimətdir, yəni. Burada nəsə var maraqlı. Bir dənə baxın. Это что? Груша. Bu nədir? Qruşadır. Şdir ala avariya. Все груши. Во вообще да покажем на аварийное питание и никогда не отключается. Это позволяет сотрудникам. İzahat alıblar kimdənsə. 2 dənə xiyar prikollaşıb Seçinovun şəklini robota yapışdırıb. Я смогу обеспечить вам доступ в любое из имеющихся на предприятии устройств. Тоже относится к устройствам типа щебетарь, которые вы можете найти по мере продвижения к цели. Понятно. Ага, яхш. Яхш. Söhbət nədir? Deyir ki, bizim robot deyir ki, rahat hack eləyə bilirəm hər şeyi. Yəni rahat ol septim. Hara girsən, yəni mənlikdir. Yaxşı, ok. Qoy bir dənə süpürüm buraları. Burada da yoxdur süpürülməli heç nə. Vəsə, başa düşdüm. Bu nədir? Burada qalıb axı süpürülməyən şeylər.
Bəzən yaxşı tutmur, o da yəqin ki mənim təcrübəsizliyimdəndir də. Tam bilmirəm necə tutmaq, susdurmaq lazımdır. Orada bu var, bu bu. Bizim burada görək nə var. Spravka. Aha. Bu nədir? Bunları göndərin Pavlova, Nepolova ilə bir yerdə. Petrenko. Aha. Aha, başa düşdüm. Kimisə iş nə falan salan zırpırt. Nəysə deyə bir-birinizə qarşı nəzakətli olun falan. Başa düşdüm. Bu sadəcə elə bil ki məktublardır da yəni. Əlcək, Xraz mayor. Petrov necə xək eləyə bildi ki bu kollektivi? Xəyanətkar deyir, tək işləmirdi. Bir neçə nəfərlə bir yerdə eləyib onu. Но добраться до Петрова без вашей помощи ага. не представляется возможным. Qalanların deyir məhv eliblər. Bir dənə Petrov qalıb. Petrov amıxı. Yaxşı, ölüblər ya bunlar hamısı yazıqlar. Burada nəsə maraqlı bir şey parıldayır. Burada boş qap qalıb. Dava yığ görüm. Burada, burada nə var? Nə oldu? Ha, sən hardasan? Sən burada nə gəzirsən? Bu. Bu. Bo, bo, bota bax ya. Сломать коллектив, который создан лучшими умами СССР. Фактически коллектив не взломан. Превзойти алгоритм защиты, созданный в Академии последствий под руководством профессора Лебедева, не под силу никому. Тогда почему ага. вокруг творится весь этот кошмар? Предателям ага. удалось внедрить в алгоритм коллектива ложный режим агрессии. Из-за этого центральный узел воспринимает всех людей как солдат армии вторжения. Разве наши ученые не могут исправить все это без Петрова? Могут, но это займет определенное время, за которое погибнет много людей, и информация об этом выйдет за пределы предприятия. Ага, айдындым. Демали, демали. Шахмат клубу. Амир. Демали, сөйпет нәді? Сөйпет оды ки... Бу нәді елədim? Ай, білі, полны заны doldurdum, білмәдім. Бақтым ора, onu дәйшмен yolunu axtardım. Демали... Belə də eləmək olur. O, çaynik zat da götürmək olur. Bildiyin Half-Life-dəki şey söhbətidir. Fizika qan. Oha! Burada bu da var. Aha! Ala, bildiyin Skyrim-dəki qıfıl qırmaya oxşuyur ki bu. Aha, az qaldı. Yo, bu da belə. Buradan başqa ara gedə bilərik. O tərəfdə düzün desəm bu tərəfdə keçir. Abi düş amıq. Düş, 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 düş hala. Düş dana. Nə gördüm mən? Ha, nə interesində hala. Yaxşı. Belə gedək görək buralarda nə var. Deməli xəyanətkar deyir ki, kodu xarab eləməyibdi. Yəni kodu həkləməyibdi. Xəyanətkar götürüb bütün bu söhbətin içinə öz viruslu kodunu daxil eləyib. Hansı ki elə bilir ki, bütün insanlar əslində düşmən əsgərləridir. Ona görə də hücum edirlər hamıya. Aha, qabaqda robotlar. Burada olmuşuq, orada olmuşuq. Vsio da burada onsuda. Burada burası nəsə var. Bu nədir? Güllə. Qəşəng. Nə qədər gülləmiz var? Aha, yaxşı. Ah, gördü amıq. Ox, nə dəydi. Bunlar yaman həvəsli döyüşür, öz aramızdır. Mən prosto baxmaq istəyirəm. The Last of Us-daki kim olmasın da sonra güllələri yığdım, yığdım, axırda heç birini istifadə eləmədim. Güllə varsa istifadə eləyək. Prosto çoxlu material yığıram, bilmirəm hələ ki o mənə harda lazım olacaq. Bu nədir? Götür görüm. Saat. Saatlarla deməli lore-u çatdırırlar bizə burada nə baş verdiyini. Ayda. Aha, bu heç, bu nədir? Balaca kapsula. Gözdəyi.
Tab budur. Tab budur. Bəs bir dənə sual. İ hərfi, ah, vəsio, İ hərfi inventardır. Aha. Ah. Ayda, sevmirəm də belə şeyi. İnventara fikir verin, limitlidir sayı, yəni yerlər. Görürsünüz, bu 2 dənə yer tutur, tutaq ki. Zəhlən gedir də bu mikromanagement söhbətləri. Buna mikromanagement deyirlər. Xəritə. Xəritə bizi nə göstərəcək? Aha, geolokasiya açıq deyil. Tereşkovadır bu. Organika. Bu nədir la? Vay bülə, belə şeylər də var. Ay bülə. Bu nədir hə? Bu nədir la? Hə, babu. Aha, ateist deyibdim həmişə, amma indi deyirəm ki, Tanrı bizə kömək olsun. Фуникулёрные тоннели магнитной дверью. Не знаю, как долго мы сможем сдерживать этих роботов внутри комплекса. Ваня. Ваня, мне еле гелир, yoxsa orada kol tərpəndi. Ваня. Ваня. Və ölüm səsləri. Zoki smirç, ölüm səsləri, temadları, ölüm səsləri. Aha, aşağı düşməyə yer var. Burada divar, qapılar falan aça bilərəm burada. Bu nədir? Hər yeri kəşf eləmək kimsə çimir. Kimsə çimir, yox, əslində prosto su açıq qalıb. Bu da saatdır burada. Hə. Mənim əzizim V. İndi təhlükəlidir belə mesajlar qoymaq. Hazırlaş, mən dokumentləri hazırlayıb gələcəm sənin yanına. Biz hamımız buradan çıxacaq. Öpürəm. Həmişə sənin V. Amıqsan! Ox, vaxtında çəkildim. Ayda, mən shiftlə şeyi səhv sallam. Shiftlə 6 həmişə səhv sallam. Döyüş vaxtı 6 vururam çaşıb. Mən deyirəm, kim dala burada unitazda? Elə biləm, elə çimir. Robot olmuş, amıq. Unitazı işlədirmiş. Güllələri yığın, davay onu da yığ. Buradan sonra nə? Burada ora getməliyik, amma ora getməmişdən əvvəl bir dənə otaqları yoxlayaq sonra. Aha, burada bağlıdır. Yəni girə bilmirəm. Buralar hər yer bağlıdır. Lift zat çağıra bilmirəm. Burada nə var? Oh, sandıq. Götür görüm. Şəxsi iş. Burada nə var? Burada elə bir nəsə var idi, hə? Ya yox, yox imiş heç nə. Gedək, bir dənə hansısa yer verir bizə. Zonsuzda başqa, bu nədir? Ay, sənin ananı deyir, niyə bu dəyişək xarabdır? Aha, eksterni protokol aktivləşib burada. Daxili sektorlar daxil olaraq. Aha. Bu nədir bura? Nəsə, nitodur. Ay, sənin ananı, bu nədir la? Qurd! Oha.
Bize baktı, çıktı, gitti. Hop. Ay, başımıza düştü daş. Və? Əskər, ayıl. Все, супер, ayıla, nə tərsən? Neçə barmaq görsən? 4. Dur, sənə köməyin lazımdır mənə. Ayda, yaralanı be. Bunlar kimdir? Biz səni bura gətirmişik. Tut yaranı. O sən vicdanındır. Sən kimsən, həkim? Adın nədir? Əşi, vaxtı deyil. Tut, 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 onu tut. Zajim, zajim ver. Bu nədir bəs? Al, götür. Öl, dala o. Neyropolimer, lazım deyil o. Sən adın nədir? Mən Larisayam, sual çox versən. Yaxşı. Hara, hara. Nə elədin? Çox sual versən. Oy, bilə. Oy, bilə. Oğraşa bağla. Yazıq. Əskər öldü. Bunun bığlarına zada bax. Oha. Oha. Ha, bunun adı laborantdır. Aha, ay da görmədim onu. Bu da belə. Амух тир. Куда ведет шахта, в которую ползла Лариса? Сложно прогнозировать. Вентиляционная система имеет очень разветвленную структуру. Ага. Ладно. Санса шахта я где-то дер Лариса. Угу. Ага, гашенг. Не прям, не прям не дала. Он долдур. Демали Лариса орда, бля, çox tez cəryan elədi hadisələr. Stolun üstündə nəsə kapsula var idi. O kapsula nə üçündür bilmirəm. O deyəsən gücləndirmək üçündür mü, nədir? Tam tutmamışam o nə üçündür. Gördünüz biz əlimizə soxduq onu. O deyəsən əslində heç bir fikrim yoxdur o nədir. Neyropolimerdir mi yoxsa nədir mi? Onu biraz bir müddət sonra öyrənəcəyik. İndi çətindir demək. Bu nədir? Ha, bu asandır. Bu yəni bu orta doldurur, bu çox doldurur. Neprem, neprem, neprem lor. Bax, hanı o? Bu nədir? Gəl belə eləyək, avtomatik sort eləyik bunu. Gözləyimdən baxaq görək. Bu heç bunu bildik. Robo qız. Ha, görməmişik hələ ki. Bunu görmüşük. Aha, Şebetar. Ha, Şebetar şeydir, balaca saat. Bunun adı Şebetardır, ha? Yaxşı, ok. Ha, nəsə çox tez cəryan elədi. Biz barmağımıza taxdıq o şeyi əlimizə. Onu çəkdik, qız nəsə şoka düşdü. Bilmədi, deyir, sən nə qardın? Onu dedi, oğlan yaralandı, öldü. O birisi də öldü. Qız da getdi, hansısa divarla, hansısa kanalla qaçdı, getdi. Burada nəsə var, götürə biləcəyimiz yox. Bu nə vəhşidir qapıdakı qıfıl? Yaxşı, tez aşıyorum. Tez ol, vaxtımız azdır. Kömək eləyə bilmərəm. Mən qıfıl aça bilmirəm. Aaa. Попробуйте щелкнуть пальцами в тот момент, когда индикатор блокировочного штыря активен. Partladı, alınmadı. Alınmadı, başa düşdüm. Saçdım bir anıq. Deməli söhbət bilirsiniz nədir? Baxın, şıx yanır. Aha. Çətin daha deymişsə. Çətindir, çətindir. Yəni reaksiya oyunudur. Nə mənim üçün çətindir? Mən qoca adamam axı. Zarafat edirəm. Heç vaxt reaksiya oyunlarında güclü olmamışam. Hə, aç. Aha. Bu nə dala? O, horror mahnı oxuyur kimsə. Uşaq kalibeli. Qabaqda nə var? Xras. Səsə görə Eleonoradır. Çox çətin düşmən.
Eleonora kimdi la? Ah, dincəlmək. Xaladelnik. Xaladelnik. Ay sənin ananı bu nə dala? O necə də kişidir deyir. Xoşlayıram da belə moşni kişiləri. Onlar sən kravata bağlayım. Ala bu nə yanı xaladelnik tapdıq. Daha xoşuna gələcəkdir. Əllərinizi bağlamağa imkan verməyin. Uca gecdi. Görmüsən trostlar dəmirdəndir. Onu sensor manipulatoruna yaxınlaşdırın. Ooo deyir ki hökümdar kişilər mənə... Neyse tərcüm eləmiyim onu. Ooo maçaları sevirəm deyir. Yanıram deyir. Ay bu nə də la yanıq xala dinlik bildiyin. Ha, sən üçün nə eləyə bilərəm əzizim? Бля, bu nə də la? Скоро вам будут доступны и другие умения, а сейчас выберите. Sizə başqa baca oy bilə, nə qədər bacarıqlar var. Sizə daha çox bacarıqlar açılacaq, amma indi ancaq şoku seçin. Вы довольно удачно раздобыли 50 граммов нейрополимера. Я могу обменять эту дозу у любезной Элеоноры на умение, если вы не против. Вы же не против? Aha, deyirsiz neuropolimer götürmüsüz 50 dənə, deyirsiz razılığı verirsinizsə mən şey edərəm. Eləyən orada dəyişərəm onu. Multika baxaq. Deməli bunlar yeni gücləri multiklərlə göstərirlər. Görün nə zordur. Öyrədir bu opşam. İskri buz letət iz glas. Всех любителей проказ. Карл Маркс heykəli. Deməli, 1950. Bunlar yeni gücləri belə multiklər vasitəsilə çatdırdılar. Bu söhbət Fallout-da da var idi. Gedək. Yerləşdirmək. Crafting-a keç. Так уж и быть. Yaxşı. İndi verin mənə göstərim. Профессионал нейне мешала мон гёстерим. Ёбаный пирог. Буквально. Я. Амен. Вся модернизация пензеля сатазам. Ne? Ay bile bu yanık yanık danışır. Hemen bunu tercüme etmeye utanırım. Bu nedir? Aa bu geçe söhbətdi. Bunu yerleştirdik. Tala onu deyir, indi mən varam səndə, sənə istədiyin hər şey eləyərəm sənə. Yanıq xala dinlik bilə. Daha çox şeylərə qadirəm. Əzizim, deyir, indi elədiyin şey... Xoş nə gəldi? Xırazı yaxşılaşdıraq, gözlə. Da, gözlə, polimerimiz nə qədəmdir? 32 ni... A, deməli götürdüyümüz o bir dənə neyra polimer 50 verir, yəni... Əldəsə o qədəm verir. Bu nədir? Elektrolizasiya. Bu nədir? Dondurmaq, stuja. Bu nədir? Argentum. Aha. O! Arxa fonda da xaladelnik yanıq-yanıq danışır ki, sənin güclü əllərinin toxunuşlarını gözləyəcəm. Bələ, mən... Of, nə qəşəkdir bu. Bunu aça bilərik. Bu telekinezdir. Bunu açmaq üçün çox şey lazımdır. Qoy bir dənə baxaq bu multikədə. Bizdən nə gedir onsuz da? O, telekinez budur. Buyur, yazıq et. Qırıl buradan deyir, ha. Nə var da la? Поднимай, неси, кидай, словно ураган. Ни секунды передышки. Ой, блин. Biz sizdə uşaq vaxt belə multiklərə baxa-baxa belə psixologiyamı xarab eləmişəm. Bu nədir yaxşı? Bunu görməmişdim. Nə ayırmaq istəyir ki bu? Ha, heykələ zərər vurma.
Ne vardı? Всегда говорим мы, насилию нет. Ага. На зор что я пытала? Ждет прохиндеев. Жесткий ответ. Кощай, кощай. Bu o aha bu ne dala? Ha bunu geri alıram. Yox, bunu geri almıram. 2 dənə ha 2 dənə güc istifadə edə bilərəm. Gəl onda şokdu istifadə elədiyim. Bir də bunu da açaq. Ha geri də qayıda bilərəm. Bunu yerləşdir bura. Şok nədir bəs? Bunu mən niyə yerləşdirə bilmirəm? Şoker. Akisini inandı. Bu nədir bəs? Aha, aha, aha. Daha uzağa vursun deyə deyir. Bunu yüce götürə bilmirəm. Gəlin bunu götürək. Hə, vəsio, başa düşdüm. Deməli, çox bucaqlıları bura yerləşdiririk. Məlum məsələ, görürsünüz. Eyni anda 1, 2, 3, 4... 4 dənəsinin arasından seçim eləyə bilirik. Başa düşdüm, əla. Gəlin gedək krafta. İndi yanıq xaladinik yenə danışacaq. Bunu düzəltmək üçün resept lazımdır. Bu bizdə varımızdır. KS-23. Ooo, nə qəşək silahlar var burada. Zvezdiçka, snijok. Atlara bax, əla, silah nəyə oxşuyur? Adam qorxur baxanda. Atlara. Zvezdiçka, ulduzluq. Tülkü, paştet. Elektro, KS-23, şved, şved şeydir də. İsveçrəli deməkdir. Tak, bu nədir? Bunu yaxşılaşdıra bilirəm. A, yox, bunları düzəldə bilirəm. Reseptimiz yoxdur prosta. Güllə üçün də resept lazımdır. Kalaş üçün, məsəl üçün, drabaş üçün, amma heç birini götürə bilmirik. Bu nədir? Kasetniklər. Bunlar yoxdur. Silahı düzəltmək üçün resept lazımdır. Başa düşdüm. Güzləndirmək üçün bunu düzəldə bilərəm. Güzləndirik. A, bu. Skladdır bu. Gəlin bunu sklada yığıq. İkisini. Hətta üçünü. Bunları sonra istifadə edərik. Bu da sökməkdir. Yox, sökməyə heç nə sökmürük. Dək, gəlin bir dənə baxaq görə burada nə güzləndirə bilərik. Düzdür, bizə icad... Aha, bunu götürə bilmirəm. Resept lazımdır. Poligon 8-dədir resept. Ay, blə, bütün onda... O, kasetli modul. Nə var ki? Aha, resursum çatışmır. Yaxşı. Yaxşı. Maraqlıdır. Maraqlıdır. Dayan, yox, eyni yerə getdim. Maraqlıdır, xoşuma gəldi, pis deyil. Bura nə eləyə bilirəm bəs? Bunu götürə bilirəm, hə? Buna qayrır. Daha sürətli, dəqiqliyi də artırır. Yerləşdir bunu. Hətta yaxşılaşdıra da bilərəm bunu. Bunu eləyə bilərəm, məsəl üçün. Bu nədir? Daha stabil olur. Kasetnik. Bunu yoxumuzdur. Bunu artıra bilmirik. Gəlin da bunu da yerləşdirək. Biraz daha güclü oldu silah. Daha dəqiq. Daha vizual olaraq. Bu nədir la? Dondurmaq. Onları müvəqqətə dondura bilərsiniz. Aha, başa düşdüm. Deməli fikir verin. Belə bir şeyimiz var artıq. Aha, başa düşdüm. Deməli, elə bir hücumumuz var artıq. Həmən o hücum nə qərir? Müvəqqəti olaraq dondurur rəqiblər. Amma mən ona vurduğum zərbələr də tam olmur, yəni. Güllə tapdım. Çertörj tapdım. A, resept açdım. Sən öl. Bayaqdan bunu açmaq lazımymış. Bu mən, aha, bunu save edeyim ya oyunu. Vəsio, oyun save olundu. Buradan, hə, buradan sonra bu tərəf. Oha. Yücə yenə başladı qətliyəm burada. Burada getməliyi, yoxsa ora getməliyi məlum məsələ. Burada ümid edirəm. Bu qurdun poxlardır hamısı. Bu nədir? Ver görüm. Başqa, burada nəsə var? Hə, sandıq var. Burada da nəsə var. Qəşəng, qəşəng. Bu nədir? Oxu görüm. Коля, вовчиклер нәді қара корпустаке? Обычные вов А6 меня слушаются и вежливые, а эти в черном... Әвәлләр дейір, вов А6-лар мәні құлақ асыр, ама бұнлар нәсі алмыр. А вчера он меня толкнул и даже не извинился. Даже жутко. Это они только на высокий социальный рейтинг реагируют, что ли?
Ответь как сможешь, а то я нervничаю. Bu nəsə açmağa hələ öyrənməliyik. Nəysə deyir, təzə robotlar gətiriblər, bu qəribə robotlardır deyir. Mən onlara əmr verirəm. Вообще məni itəliyib keçirlər. Bu nədir deyir, qorxuram. Так, отлично. Лифт не работает. Алло, лифт işləmir. Вариант. Их можно запустить, если подать питание. Пойдём искать рубильник. Yaxşı. Чтобы понять, где тут электрощитовая. Сол тараф var, sağ tərəf var. Но все провода убраны внутрь стен. Утечку электричества можно обнаружить при помощи сканера. Aha, skanerlən deyir tapmaq olar elektrik hardan şey olur. Axı xətalıdan elektrik problem hardadır elektrikdə. Onu görürsüz? Bax görürsüz, hop belə. Beləm getməliyəm. Gedək də gedək. Bu nədir ala? Yazıq. Gedək. Подсобка на замке. Yenə qapı. Блин, приятно. O, bu başqasıdır. Burada açar lazımdır. Aha, təbii ki, aça bilməzsən. Yox, təəssüf ki. Amma yer deyə bilərəm, açarardan tapmaq lazımdır. Açar bu yaxınlarda olmalıdır. Aa, faydan olur. Xoşuma gəldi. Yaxş, açarını tapmalıyıq bunun. Gedək açarı tapaq, yaxş. Administrasiya otağının açarı. Buradan sonra hala. Neyse gəlin oyun özü bizi aparsın. Çox özümüzdən hoqqa çıxarmayaq. Burada burası baxım görürüm. Aha robotları görürüm. Mən onun... Aha ramaşka kameraları. Deyir ki hər yerdə ramaşka kameraları var. Onlar görsələr həyəcan təbliği çalmağa başlayırlar. Birinci səviyyə. Hansı ki yaxındakı robotları hamısı yanınıza çağırır. Robotları... Aha, əgər oyunçu robotların robotları kameranın qabağında vurursa, ikinci səviyyəyə qalxır həyəcanla. Daha çox robotları çağırmaq üçündür. Kameranı söndürmək olar. Aha, müvəqqəti olaraq kameranı söndürmək olar elektriklə. Elektrik hansıdır ki? V hərfi, başa düşdüm. Ya bundan gördünüz. Ora keçəcəyik, gözləyin. Səbirli olun, ora keçəcəyik. Xoşdur, mən lootları yığım. Aha, aha. Öpürəm. Başqa. Hədəfimiz ora keçmək deyil. Amıx robotlara getdi. Gördüm. Gördüm. Administrasiya otağı buradadır. Və ümid edirəm burada heç kim yoxdur. Yoxdur. Gəl lootları yığaq birinci. Lootları yığ da oyda necə kayf verir bunları yığmaq. Belə basa saxlayırsan özü gəlir. Burada başqa nə var? Açarardı burada hamısı. Nə var otaqda başqa? Bu skanerdə faydalıdır öz aramızda. Açar tapdıq. İndi gedə bilərik lazım olan yerə. Нужны запчасти для модернизации оружия. С таким дерьмом я много не навоюю. Не буду вам мешать. Это правильное решение. Ayda ramaşka görürəm mən oradan. Ayda ramaşka mən oradan oranı tər vururum. Aha. Tema deyə. Aha, poxa düşdüm. Tak, gözləyim dənə. Gözləyim. Buradan keçid eləmək olmur. Mən orada ramaşkanı robotun gözü qabağında vura bilmərəm. Qıbdan robot təzdən geçsin o tərəfə. Ümumiyyətlə bilmək istəyirəm. Burada necə işləyir o söhbət? Aha.
Ay da gördüm abi. Neyse gör, tepi vurma yerde oturmuş an. Ben istiyordum onun töteşini hackleyem, alınmadı. Orada ramaşka görür beni, burada otaq kamera, aha başa düştüm, kamera yaxşı. Yaxşı, yaxşı, ok, kamera var ama kamera tutulmadım da. Başa düştüm, başa düştüm. Signalı düzgün başa düşməmişdim əvvəla. Elə bildim o kamera məni görür deyə elə işarə yaranmağa başlayır. Ey Xras. Məlumat axıncısı bizə nə arayacaq? Bütün dünyada adımızı çıxardacaqlar o işin. Və biz güvənli olmayacaq bütün dünyada. Nə vaxt SSR güvənli olub ki? Фактически воткнул нож в спину. Ага. Он хочет, чтобы весь мир отказался от наших роботов. Вот же сучу. Ой, сана гонцух баласы. Деməli söhbət nədir? Bizim baş qəhrəman soruşur ki, bəs bu məlumat itkisi necə olacaq? Məlumat itkisi deyəndə, yəni xarici məlumat itkisi olsa necə olacaq? Xaricə getsə bu söhbət haqqında. Deməli daha dəqiqləşdirim sizə söhbəti. Bunların bu 826 nömrəli zavodunda başlayıb bütün bu poqqaları və biz ora gəlmişik. Yəni SSR-in hər yerində deyil bu vəziyyət. Ancaq bu zavoddadır, zavod da böyük bir ərazidir. Və hələ ki məlumat itkisi olmayıbdı. Yəni bu məlumat barədə bu hokka haqqında, bu ümumiyyətlə bu poq haqqında onların bir xəbəri yoxdur. Onların deyəndə bütün dünyanın. Və onlar çalışırlar ki, bu dəqiqə gizli şəkildə həll etsinlər məsələni. Sevgi və robotlar, ofislər, bu nədir Vavilovun arxiv. Birinci günü alıb şənbə, birinci günü şənbə, bazar ertəsi şənbə günü başlayır bax belə bir söhbət. Aha. Nəsə hamıya nəsə ox nələr var ala burada mən indi baxıram elə. Yığ buranı. Sandıq var arxamızda. Sandığı da açacağıq hələ səbir olun. Növbə ilə. Sandığı da aç. Öpürəm. Başqa nə var burdan? Bəzən belə gözdən qaça bilir əsas məqamlar. Məsələn gördünüz burada gözdən qaçıb. Görün burada nə var? Məsələn burada var. Ey düyməni səhv basdım. Başqa bir şey yoxdur. Hə, aç görüm. Siqaret çəkməyə qarşı təsərrüfatda, istehsalda bu nədir? Çıx proparaşı. Aha, bitkiçilik sexində nəsə qəribə olay olub. Neolov aspirant qasını tutubdu bitki. Praktika keçən burada. Qızı xilas eləyiblər, amma vəziyyətə çətindir. Bütün bədəni yanıb, anfilaktik şokdadır, özünə gəlməyib. Kompleksdəki tibbi zonaya yerləşdirilib, amma Pavlova kompleksindəki xəstəxanaya aparılmalıdır. Şahidlər soxun içinizə paylaşmayın məlumat. Xəstəni aparmağı haqqında məlumat. Robotsin, aha. 4 nəfər buraxılmalı, 4 nəfərlə göndərilməlidir. Zəhərli bitkilərlə təcrübəsi olan. Aha. Maraqlıdır, görən qıza nə olubdu? Qız deməli bitkiçilik istehsalatında, burada deməli bitki zadı, qəribə bitkilər də əkirlər. Həmin bitkiçilik zonasında deyir ki, xoşa gəlməz bir hal olub. Bir dənə aspirant qız var idi, aspirant. Onu tutub pis-pis şeylər eləyiblər. Bitkilər. Başa düşdüm, bunu söndürdük. Oh, sandıq. Belə başa düşürəm ki, bura getməliyəm, düzdür. Hə, qayıtdım gəldiyim yerə. Getdik. Oyunu 100% onsuz da keçmirəm. Prosta çalışıram ki, mümkün qədər çox loot yığım başlanğıc üçün. Yə, burdan deyildi. Hardan idi bəs o? Gözü görüm. Deyəsən bu mərtəbədən idi, hə? Belə gedib başdaydı. Hə, düzdür, düz gəlmişik. Aç görüm bunu. Hə, sox görüm peçeniyəni. Hə, deyir, zamoklar da deyir, qıfıllar da peçeni sevir. Sən peçeni sevirsən peçenikləri? Xıraza deyir. Xıraz da bilmədi nə cavab versin. Oha.
Oha, oha, oha. Ne kadar şey var ala. Bilmiyorum nereden başlayayım. Это лазерное реле системы пассивной безопасности. Bunu götür. Тут требуется цветовой код. Кодов у нас, к сожалению, нет. Поэтому попробуйте подобрать его логически. Aha, burada nəsə var. А я собирался стоять тут до тех пор, пока оно. Aha, bu nədir? Deşifratora aid olan Vyshnovskaya topça. Passiv təhlükəsizlik mexanizmidir yanımızdakı bizim baş qəhrəman dedi və bu da onun haqqında məlumatdır. Söhbət nədir? Deməli burada bir nəfər Vyshnovski yazıb ki, любой uşaq deyir bu passiv təhlükəsizlik sistemini qıra bilər. O da deyir ki, cavab olaraq ki, siz bunu qırmağa çalışan vaxt uşaq siqnal göndərilir təhlükəsizliyə və oradan qarşısını almaq olur. Bu təyinat Vyshnovski proqramisti təyinat təbriklər. Aha, proqramist. Yaxşı. Passiv təhlükəsizlik relesi. Başa düşdüm. Deməli. Aha, heç nə başa düşmədim. Bu işıq buradan gəlir. Necə gəlir, o başa düşmədim. Temanı tutmadım çox da açığı desəm. Попробуйте сопоставить цвета лазерных лучей с цветами индикаторных ламп. Это должно. Başa düşdüm. Baxın görürsüz, bir ağ, iki qırmızı. Bax belə eləmək lazım imiş. Və salam. Nə oldu? Ha, liftə deyir geri qayıt. Əsas xola. Ya o ya bu. Hansına girim deyir? Предлагаю в правый. Sağdakına təklif edirəm. Тогда я пойду в левый. Ha, onda solda, sola gedirəm. Yaxşı, sola gedək. Nə oldu? Getdim də sola. Для облегчения навигации я пометил вам, куда нужно идти. Aha. Я вообще-то не тупой. Сам разберусь, как именно мне выполнять задание. Я лишь хотел упростить. Тупой дейлем, мənə əmr vermə nə tələb eləməliyəm. Простишь, если перестанешь лезть под руку. O tərəfə getməliyəm, amma birinci bura gedək, görək buralarda nə var. Эй, хрясь. Раз. Хрясь, хрясь. Как этому Петрову удалось сбежать? Тут солдат больше, чем гражданских сотрудников. Ого, на каком утвора, да? Петрову кто-то помог. Так он и здесь не один. Ты же сказал, что всех нейтрализовали. И кто еще тут с ним? Такой информации не имеется. Это лишь предположение. Ага, яхши. Разберемся. Demeli, deyir. Bəs Petrov necə qaça bilib bütün bu şeylərdən də, və bütün söhbətlərdən necə qaça bilib təhlükəsizliyin əlindən? O da dedi, belə çıxır ki, Petrova kimsə kömək eləyib. Petrov tək deyilmiş. Yaxşı. Görək necə olur. F-lə əslində bəzən narahatdır bunu eləmək, bu skan eləmək. Bax, görürsünüz. Oy. Skan eləmək bəzən narahat olur. Yəni, eyni anda yerimək və skan eləmək biraz çətindir. Davay, yıx. Bu otaqda nəsə qaldı? Yox, bu otağı təmiz süpürdük. Burada deməli, bura qaldı. Sandıq. Bu qaqaş kimsə yazırmış, ölüb burada. Samovara zada baxın, ürəyim samovar çay istədi. Vso, nəsə qaldı? Burada bu qaldı. Bir dənə skan edək otağı, otaqda başqa bir şey yoxdur. Getdik. Gedək deməli buradan, bura. Buradan bura gedək. Burada deməli bir dənə sandıq var. Eleonora təəssüf ki, yoxdur. Amma bu nədir belə? Resept götürdüm. O, drabaş güllələrinin reseptini götürdüm. Qəşək bizə lazım olan şey. Bu nədir? Multik nə multikidir? Qutardı. Heyf. Nəsə, bu bölümü burada bitirirəm. Artıq belə save zondur. Save zondursa, yəni oyun deyir ki, yəni save elə, brad, save elə davam edərsən. Ona görə burada save edirəm, videonu burada saxlayıram. Xatırladıram ki, oyun seriyasının sponsoru bizdə Tekaz'dır. Online media xəbər səhifəsi, saytı, portalı deyək ona. Online media deyək.
hansı ki dünyada ən son texnologiya, innovasiya məlumatlarını paylaşır, xəbərlərini paylaşır. Tövsiyə edirəm ki, girib bir dənə baxasınız. Sağ olun, növbəti videolarda görüşənə dək.